Azərbaycanda koronavirusun delta ştamı aşkarlanıb. Bu barədə Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi birgə məlumat yayıblar. Dinləyək. Aparılan araştırmaların növbəti mərhələsində son dövrdə ölkə xaricindən gələn şəxslərdən alınmış nümunələrdən 31-də delta variantı, 9-unda alfa variantı aşkar olunub. Dünyada və ölkəmizdə aparılan təhqiqatların nəticələri onu göstərir ki, virusun yeni və sürətlə yayılan təhlükəli variantlarından qorunmağın ən effektiv yolu vaksinasiyadır. Bütün səhiyyə qurumlarının adından biz bir daha vətəndaşlarımızdan vaxt itirmədən vaksinasiya olunmalarını xahiş edərdik.